Bir məsələ də öyrənmək istəyərdim. Hal-hazırda Qarabağda vəziyyət kifayət qədər gərgindir və Artunyan Təhlükəsizlik Şurasının bir iclasını da keçirib, yenə narahatlığını ifadə edib, hətta bəzi tədbirlərdə qadağa qoyub. Sizcə bundan sonra Xankəndidə nə baş verə biləcək və Azərbaycanın bayaq siyasi şərhçidən soruşdu. Siz hərbçi kimi necə düşünürsünüz? Nə olacaq plan, proqram nədən ibarət olacaq? Arayikin bu şəkildə addımlar atmış olması və narahatçılığı onu göstərir ki, o artıq Xankəndidə yaxında bir sıra əməliyyatların keçiriləcəyindən əslində narahatdır. Çünki yəni Azərbaycan tərəfinin keçiriləcəyi əməliyyatlar. Mən az əvvəl Türkiyədə keçirilir seçkinin nəticəsini qeyd etdim. Və bundan sonra Türkiyə ilə Rusiya arasındakı münasibətlər, Türkiyə-Rusiya-Azərbaycan üçlük münasibətləri bu Xankəndində olan o separatist qüvvələri, onların kampları, onların mövcudluğunu da ciddi mənada təsir altına qoyacaq. Yəni, Alparslan bəy, hesab edirdiniz ki, Azərbaycan həm də Türkiyədəki seçki baxımından gözləmə mövqeyindədir. Çünki biz Şuşa bəyannaməsinə əsasən öhdəlik götürmüşük. Yəni, həm Türkiyə, həm Azərbaycan bir-birinin təhlükəsizliyinə hər hansı bir təhdid olarsa, əlbəttə ki, bir-birini qoruyacaq. Həm Türkiyə, həm Azərbaycan. Bəs bundan sonra artıq seçki yekunlaşdı. Rəcəb Tayyib Ərdoğan prezident seçildi və netləşdi bununla bağlı məsələ Türkiyədə. Bundan sonra bəs hərbi əməkdaşlığımızın perspektivini necə dəyərləndirək? Azərbaycan ordusu torpaqlarımızın işğaldan azad olunmasından bu tərəfə qısa müddətdə, mən deyərim ki, daha əvvəlki 20 illik dönəmdən daha sürətlə bir irəliləmə göstərdi. Həm müharibə dönəmində keçdiyi bir təcrübə, o təcrübəyə əsasən nöqsanların aradan qaldırılması və cənab prezidentin dediyi kimi Türkiyə ordusu tipində ordu quruculuğuna gedilməsi və bugün ona gedilib və bugün Azərbaycan ordusu içərisində ona qarşı qismən əngəllər var. Bundan sonraki dönemde o əngəllər tamamen qaldırılmış olacaq. Bir növü bu cür, belə deyim, Rusiya yönümlü varsa kimlərsə onlar məhv ediləcək və Azərbaycan ordusu həqiqətən bir Türk ordusu halına gəlmiş olacaq.